Bax, bir 10-15 gündən sonra, 10 gündən sonra hardasa ölkədə bələdiyyə seçkiləri keçiriləcək. Hə. Siz bir vətəndaş kimi bələdiyyədən razısınızmı, gedəsiniz? Yox, razı deyiləm, işləsə verməyəcəm, işləyin ki, bələdiyyə hakimiyyətdə olan bütün şəbəkələrdən narazıyam. Heç kəsə, bütün dörd bir tərəf oğurluqla məşğuldur. Bilgəh qəsəbəsinin sakinləri yollarının bərbad vəziyyətdə olmasından şikayətlənirlər. Onlar deyirlər ki, illərdir ki, ərazidə kanalizasiya sisteminin olmaması üzündən yağış yollarda gölməçələr yaradır. Dəfələrlə aidiyyatı qurumlara şikayət edən sakinlər heç bir tədbir görülmədiyini dilə gətirirlər. Bu yol neçə illərdir bu beləncə idi. Yəni, burada dəfələrlə nə vaxt yağış yağır, 10 gün, 15 gün buradan su quramır. Yəni, yağış yağır. Yol olur bir yağmurçuluq, cəmaat gedib gələ bilmir. Buradan qocalar evi, xəstəxana, skori, sakinlər, kənd cəmaatı burada əziyyət çəkirlər. Burada neçə dənə daşları biz qoymuşuq bura ki, cəmaat keçib gedib gələ bilmir. Yəni buna Allah da şahiddir. Gedin bunu qocalardan, xəstəxanalardan, cəmaatdan soruşun. Yəni bunu xahiş edir bələdiyyədən, nə bilim, bu adiyyəti qurumlardan gəlsinlər bu yolları düzəltsinlər. Cəmaat çox əziyyət çəkir, çox yağmurçuluq bir vəziyyət. Qocalar evi var, 3 dənə yer var, bir də çağrı eləmirlər bura. Valla dedə, mən ne deyim deyim bundan artıq. Neçə müddət belədir vəziyyət? Bu hələ hər il. Yağış yağanda belə olur. Yağış yağanda belə olur, keçə bilmirlər. Bəs maşınıza nəsə ziyan vurur mu? Maşın əlbəttə ki, hamısı xərəb olur da. Şarabaylar izlədə hamısı xərəb olur. Uşaqlar dərsinizə gelir. Uşaqlar heç de, duvarları üstüyle, torbanı üstüyle. Yəsi yoxdur. Yəsi yoxdur bir gənin. Bələdiyyə özünə baxır. Bələdiyyə öz kefindədir. Bax, bir 10-15 gündən sonra, 10 gündən sonra hardasa ölkədə bələdiyyə seçkiləri keçiriləcək. Hə. Siz bir vətəndaş kimi bələdiyyədən razısınızmı, gedəsiniz? Yox, razı deyiləm, işləsə verməyəcəm, işləyin ki, bələdiyyə hakimiyyətdə olan bütün şəbəkələrdən narazıyam. Heç kəsə, bütün dörd bir tərəf oğurluqla məşğuldur. Niyə belə? Cavanlar da, yaşlılar da, qocalar da. Oğurluq, ancaq oğurluq. Yağışda ümumiyyətlə ola bilər ki, Bakının çox yerlərində olsun yağışla bağlı. Maraqlısıdır ki, bu gördüyümüz küçə mütəmadi olaraq məmurlar buradan gedib gəldiyi yoldur. Yəni, Bilgəh sakinlər, Bilgəh qəsəbəsində təcili yardım demək olar ki, bir dənədir burada. Həmin bu isidir, 200 metr aralıqda. Həmçində qocalar evi. Mehriban xanım dəfələrlə gəlir gedir. Maraqlısıdır ki, məmurlar və yaxud Mehriban xanım gələndə məmurlar burada nə hoqqaca atırlarsa bu yolu tərtibiz elə müfəqqətin. Sonradan gəldi bir qısa zamanda həmin vəziyyətə düşür. Su qalmır burada həmin vaxtı? Yox, həmin vaxtı tərtəmiz olur. Yəni ki, bu yol tanınmaz hala düşür. Müfəqqət olaraq da adına razı bələdiyyə. Amma bir andan sonra gəldi eyni vəziyyət. Yəni buradan məktəb uşaqlar gəlir, təcili yardım, banistan yolu buradandır, qocalar yaşayış cəmaat ümumiyyətlə əziyyətdir. Kətdə bir neçə yerdə belə gəlmiş şeylərlə müşahidə edə bilərsiniz, gözlə yəni görünən bir şeydir. Qaldı ki, bura əsas yoldur, yəni əsas belə deyək, tibbi yardım, yəni tibb ocağı burada olduğundan, bacalı evi burada olduğundan, bura daha insanları narahat edir. Bu nöqtədən bizi də. Amma ümumiyyətlə belə şeylər, yəni belə hallar, Bilgəhdə, başqa yerlərdə çox baş verir. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.